Biz azadıq. Biz müstəqilik. Biz sərbəstik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. İllərlə əziyyət çəkmək olar. Mənim üçün öz həyatımdan, öz canımdan artıq Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbədi etməkdir. Bu qələbə Azərbaycan xalqının əldə etdiyi qələbələr arasında ən parlaq qələbədir. Bayrağımız bütün işğal edilmiş torpaqlarda qaldırılacaq, Azərbaycan ərazi bütövlüyünü bərpa edəcək. Yaşasın Azərbaycan ordusu, Qarabağ Azərbaycandır. Əziz balalar, əziz balalar, hörmətli müəllimlər, hörmətli qonaqlar, hörmətli müharibə iştirakçıları, hörmətli qazilərimiz, yəni bugün bura yığılmaqda məqsədimiz bizim Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev, Ali Baş Komandanının əmrinə əsasən bura yığışmışıq. Cənab Prezident, Ali Baş Komandan 2020-ci il tarixdə dekabr ayının 2-ci günü Azərbaycan Respublikasının Konstitusiyasının 109-cu maddəsinin 32-33-cü bəndlərini əsas götürərək Respublikamızın bütün sahələrində, bütün təşkilatlarında, bütün regionlarında, bütün kəndlərdə, şəhərlərdə anım günü ilə əlaqədar fərman vermişdir. Bu fərmanın, deməli, biz Zeyinçə Kəntam Orta Məktəbində icrası üçün bu tədbiri təşkil eləmişik. Yəni, bu əmrdir. Bu tədbiri başlamamışdan əvvəlcə xahiş edirəm Azərbaycan Respublikasının mühtəşəm himni səslənsin. Ondan sonra çıxışlarımıza başlayarım. Azərbaycan,
bildirmeli. Ben evvelce qeyd elədim. Yani bu günleri 20 sentyabr 2021 yıl tarihte, yani saat 12 tamamda biz şehitlerimizin ruhunu bir dəqiqə sükutla yad eləyəcəyik. Əvvəlcə bunlar haqqında danışmamışdan əvvəl mən bir qədər tarixi vərəqləmək istəyirəm. Siz bilirsiniz ki, ümumiyyətlə 20-ci əsrin əvvəllərindən, hətta mən deyərdim 20-ci əsrdən əvvəl də bizim bədnam qonşular olan ermənilər daima bizim torpaqlarımıza göz tikiblər, ərazi iddiaları irəli sürüblər. Onlar bu əraziləri zəbt eləmək üçün dəfələrlə Respublikamızın ərazisinə hücum eləyiblər. Ermənistanda yaşayan, daha doğrusu Qərbi Azərbaycanda, orada Ermənistan sonradan yaradılıb, Qərbi Azərbaycanda yaşayan Azərbaycanlıları oradan daima deportasiya eləyiblər. Ayrı-ayrı illərdə mən bu illərə toxunmuram, ümumi məlumat verirəm. Amma buna baxmayaraq, axırıncı 20-ci əsrin haradasa 88-ci ildən itibarən yenə onlar Qərbi Ermənistanda yaşayan Azərbaycanlıları deportasiya edərək Azərbaycana qovdular. Öz ata-baba yurtlarından çıxartdılar. Onun arxasınca isə Dağlıq Qarabağ deyilən qurumda başladılar oradakı Azərbaycanlıları öz ata-baba yurtlarından ikinci, həmin ərazidən çıxartmağa başladılar. Və beləliklə Respublikamızın ərazisinə onlar müdaxilə elədilər və ərazimizi zəbt eləmək üçün cürbəzir oyunlara girdilər, cürbəzir hərəkətlər elədilər. Aydın məsələdir ki, həmin ermənilər, onların öz gücü dövrüydü, onların ətrafında güc dövlətləri dururdu. Bu dövlətlərə arxalanaraq bizim ölkəmizin ərazisinə hücum elədilər. Və Azərbaycanın nəinki Dağlıq Qarabağda olan əhalini çıxartdılar. Azərbaycanın ətrafında olan, deməli, Füzulinin bir hissəsi, Ağdamın bir hissəsi, Zəngilanın, Cəbrayılın, Qubadlının, Laçının, Kəlbəcərin əhalisinin bütünlüklə, deməli, öz dələbaba yurtlarından qovdular. Uzun illər ərazimiz tapdaq altında qaldı. Təxminən 30 ilə yaxın tapdaq altında qaldı. 30 il ərzində ermənilər və onların havadarları işğal elədikləri ərazilərdə dərin, belə deyək, müdafiə qurğuları yaratdılar, möhkəm müdafiə qurğuları yaratdılar. Amma Azərbaycan xalqının ürəyində niskil vardı. 30 il idi ki, Azərbaycan xalqı qürurlu, hünərli gəzə bilmirdi. Daima belə deyək, babalarımız, nənələrimiz, ulu babalarımız, onun nənələrimiz həmişə bizim dünya miqyasında, dünyada tanınmış, öz sözünü deyən adamlar olmuşdu. Amma buna baxmayaraq bir müddət, yəni bizim torpaqlar işğal altında oldular, biraz bizim qürurumuzu o ermənilər sındırmışdılar. Amma buna baxmayaraq cənab prezidentdən əvvəl Ulu Öndər, Heydər Əliyev, onun apardığı ölkədə daxili və xarici siyasət, əhalinin maddi durumunun yaxşılaşdırılması, eləcə də ordunun möhkəmləndirilməsi ilə əlaqədar müəyyən işlər görməyə başladı o. Düzdür, o vəfat elədi, vəfat eləyəndən sonra dünyasını dəyişdi. Onun ümumili liderin mən bir sözünü işlətmək istəyirəm. Onun bir sözü var, o deyirdi ki, mən özümə inandığım qədərə İlham Əliyevə inanıram. Və İlham Əliyev, cənab prezident seçildi, prezidentimiz seçildi, xalqın prezidenti seçildi. O da ümumili lider kimi bütün sahələrdə xalqın maddi, mənəvi rivahının yaxşılaşması üçün təsərrüfat sahələri yaratmaq üçün yeni-yeni iş yerləri açdı, insanları əməyə cəlb elədi, insanların güzaranın yaxşılaşdırması üçün infrastrukturlar yaradıldı və s. Yollar çəkildi, zavodlar tikildi, Azərbaycan Respublikası qazlaşdırıldı və s. Yəni, bunlar eyni zamanda ordunu da gücləndirdi. Mən əsas məsələnin üstünə gəlmək istəyirəm. Yəni, ordumuzu da gücləndirdi. Belə ki, güclü ordu yaratdı. Bildiyimiz kimi, 92-93-cü illərdən üzvbəri daima sərhəddə atışmalar olur. Televiziyanı aça bilmirdi, radiolar aça bilmirdi, qəzetlərimizdə, media orqanlarında daima atəşkəsi pozurlardı onlar. Daima bizə atəş açırlardı. O 92-93-dən bəri nə qədər əlavə şəhidlərimiz oldu, müharibə oldu, birinci Qarabağ müharibəsində nə qədər şəhidlərimiz oldu, nə qədər qazilərimiz oldu, nə qədər müharibə iştirakçıları oldu, nə qədər
Camaata zərbə dəydi. Bunlar aydın məsələdir. Birinci Qarabağ müharibəsində. Amma buna baxmayaraq ordumuz gücləndi və 2020-ci il tarixdə, yəni keçən illəri, sentyabr ayının 27-ci günü ermənilər atəşkəsi yenidən pozdular. Cənab Prezident əmr verdi. Yer və yerdən əks hücuma keçilməlidir. Və bizim ordumuz ayağa qalxdı, yer və yerdən hücuma keçdilər. Həmi Ağdam istiqamətindən, həmi Cəbrail istiqamətindən, həmi Tərtər istiqamətindən, Kərpəcər istiqamətindən və digər istiqamətlərdən hücuma keçərək erməniləri sıxışdırmağa başladılar. Özə müharibə başlayan vaxtı əhalimizin çoxsu demək olar ki, əhalimiz, yəni əskərlərimiz, zabitlərimiz könüllü olaraq əskərliyə, müharibəyə getdilər. Müharibəyə getdilər. Və müharibə 27 sentyabrda başladı. Dediyim kimi qoşunlarımız əks hücuma keçərək erməniləri o əvvəl dediyim kimi 30 il möhkəmlənmiş o dayaq nöqtələrini dağda irəlilədilər. Və aydın məsələdir ki, mətbuatdan da bilirsiniz, üç dəfə olaraq deməli haradasa oktyabrın 4-cü günü Cəbrail azad olundu, işğaldan azad olundu. Ayın 17-si Füzuli azad olundu. Deməli erməni qoşunların çıxarıldı, oradan darmadağın edildi. Ondan sonra Zəngilan işğaldan azad olundu və bir qədər sonra isə Qubadlı işğaldan azad olundu. Ayın 8-ci günü də Şuşa işğaldan azad olundu. Deməli özə Şuşanın işğal olunması, azad olunmasında xüsusi təyinatlarımız, əskərlərimiz xüsusi şücaət göstərmişdilər və orada ölüm bir qədər az olmuşdu. Xüsusi təyinatlar orada hərəkət eləyərək erməniləri darmadağın eləmişdilər orada. Və beləliklə müharibə uzanırdı. Dünyada olan güclü dövlətlər Azərbaycan ordusunun irəliləməsini görürlərdi. Onlar heç cürə bununla barışmaq istəmirlərdi. Yer bə yerdən Azərbaycan Respublikasının prezidentinə, media orqanları, prezidentlər təzyiq eləməsinə baxmayaraq cənab prezident öz möhkəm iradəsindən geri dönmədi və müharibəni davam elətdirdi. Və beləliklə dediyim kimi Laçın yolunun üzərinə çıxdılar. Laçından bildiyimiz kimi Qoruz Qafan yolu var. Oradan Dağlıq Qarabağda yaşayan ermənilər və orada olan əskərlər Ermənistandan silah-sursat gələn yolu idi. Oranı bizim əskərlər nəzarətə götürdülər. Artıq Ermənistandan o zonadan Kəlbəcər Laçın istiqamətindən yol kəsildi. Çətin vəziyyətə düşdülər. Mühasirə vəziyyətinə. Eyni zamanda Kəlbəcər istiqamətində də dağlarda ordumuz mövqe tutdu və o istiqamətlərindən gələn erməniləri qarşısını kəsdilər və mühasirəyə düşdülər. Və beləliklə deməli, erməni ordusu mühasirəyə düşdü, vəziyyət həddindən artıq çətinləşirdi. Bunu görən ermənilər və onların havadarları, deməli, bəyannamə ilə əlaqədar, daha doğrusu kapitulyasiya imza atmaq məcbur oldu. Yəni, Azərbaycan əhalisinin, prezidentinin, xalqının dediyi istək və arzularla razılaşdıqlarını bildirdilər. Belə olan halda, yəni, yalvardılar daha doğrusu cənab prezidentə, bizim orduya ki, bəs Qarabağda Ağdam istiqamətində 25-30 min əskər mühasirəyə düşüb. Onların yəni mühasirəyə düşməsi çox çətin vəziyyət yaradacaqdı. Və eyni zamanda qabaqdan qış gəlirdi. Orada olan əhalinin, yerli əhalinin vəziyyəti pis olacaqdı. Bunu əsas götürərək Ermənistan Respublikasının prezidenti danışıqsız cənab prezidentə təslim olması barədə məlumat verdi. Və Rusiyanın prezidenti də Putin ilə bərabər bu danışıqları, daha doğrusu bu müharibənin qurtarması ilə əlaqədar öz imzalarını, bəyannamələrini elan etdilər. Və sizə məlumat üçün bildirim ki, bəyannamə haradasa bəyannamə deməli 9-cu günü müharibə gedirdi gecə, gecə 10-una keçən gecə, daha doğrusu noyabrın 10-una keçən gecə Bakı vaxtı ilə saat 1 tamamda Moskva bəyannaməsi imzalandı. Və bəyannaməyə görə ermənilər danışıqsız təslim oldular və Ağdamda olan 25-30 min ki qoşun vardı, onlar hissəsi oradan çıxarılmalı idilər. Səhv eləmirəmsə, deməli, noyabr ayının 20-si, 25-i
Kəlbəcərdə olan qoşunlar çıxmalıydı. Ayın 1-də, dekabrın 1-də Laçında olan qoşunlar tamamilə Azərbaycan ərazisinə çıxmalıydı. Və bunlar beləliklə deməli bəyannaməyə qol çəkildi və atəş diyandırıldı. Bəyannamə imzalandı və bunları əsas götürərək bir şey nəzərinizə çatdırım ki, dediyim kimi müharibə ilə əlaqədar bir neçə də kəlmə deyim ki, müharibədə bizim deməli əhalimiz iştirak eləyiblər. Ön cəbhədə əskərlərimiz, zabitlər, cənab prezident başdarma olmalı və onun komandası, bütün əhali müharibəyə cəlb olunmuşdu. Hətta ön cəbhədə bizim əskərlərimiz vuruşa-vuruşa getdi, gələn vaxtı arxada olan xalqımız onların arxasındaydı. Hətta bizim kəndimizdə də maddi yardım, cəbhəyə yardım eləmək üçün cəmaat toplaşmışdı. Mən elə ailələr tanıyıram ki, onlar bütün malqaralarını satıb cəbhəyə vermək üçün, əskərlərimizə kömək, maddi kömək üçün nə desin eləməyə hazır olduqlarını bildirmişdilər mənə. Hətta bizi Göy Sarı'nın təşkil şöbəsinə çağırmışdılar. Biz orada dəfələrlə cəbhəyə yardım edən müəllimlərimiz də o cəbhəyə yardım edənlərə təzədən qoşulmuşduq biz. Yəni o vaxtı xalqın bir yoldu. Halk birləşdi, ordu ilə bir oldu, yekdil oldu. Və cənab prezidentin ətrafında birləşərək qələbə çaldı. Amma bildiyimiz kimi müharibə acısız keçmir. Müharibə çətindir, müharibə ağırdır. Müharibədə 3000-ə yaxın bizim şəhidlərimiz oldu. Şəhidlərimiz oldu. Nə qədər qazilərimiz olub, yaralanıblar. Allah fürsətdən istifadə edib şəhidlərimizə Allah'a rəhmət diləyirəm, onların ailələrinə, onların əzizlərinə başsağlığı verirəm. Bilirsiniz, o çətin məsələdir. Elə şəhidimiz olmuşdu ki, heç o ailə qurmamışdı. Elə şəhidimiz vardı ki, heç o ailə qurmamışdı, cavan idi. Elə şəhidimiz vardı ki, o ailəli idi. Bu günləri onun ailəsi, yəni yoldaşı, həyat yoldaşı, yoldaşsız qalıb. Elə şəhidlərimiz var ki, onların bugün gülbalaları atasız qalıb. Bəli, görürsünüz nə qədər zərbələr olub, nə qədər bizim qazilərimiz var, çətin vəziyyətə düşüblər. Amma buna baxmayaraq, Allah qazilərimizə də can sağlığı versin. Amma dövlətimiz, prezidentimiz, xalqımız onların arxasındadır. Hər zaman, hər vaxt onların arxasında olub və olacaq da. Eyni zamanda şəhid ailələrin arxasında olub və olacaq da. Ondan başqa bir şey də deyim ki, ermənilər təkcə müharibədə bizim ordumuza hücum, o döyüş meydanında onlar bizlə üzləşməmişdi. Onlar eyni zamanda bizim kəndlərimizi, Ağcabədini, Bərdəni, Tərtəri, Coranboyu, hətta Mingəçevirə, Bakıya, Kürdəmirə, burada Qəbəliyə raketlər atmışdılar. Mənim yadımdadır. Hətta bizim evlər sürkələnirdi. Amma bu raketlərin çoxsun bizim ordumuz vururdu, zərərləşdirirdi, bəli. Demək, ordumuz hazır vəziyyətliydi, ordumuz gözəl ordudur, ordumuz yenilməz ordudur. Və xalqımızla ordumuz birləşib böyük qələbə çaldı. İkinci vətən müharibəsində qələbə çaldı. Həməşə qələbə çalasız, həməşə qələbələrlə əhatə olunasız. Hər sahədə birinci olasız. Mən fürsətdən istifadə eləyib müharibədə iştirak eləyən və qalib gələn bizim burada müharibə iştirakçıları var, qazilərimiz var. Mən onları öz adımdan, İnçəkənd Tam Orta Məktəbinin pedagogik alitiv adından, Göyçarağın təhsil şöbəsi adından, Göyçarağın icra hakimiyyəti adından, Azərbaycan Respublikası Təhsil Nazirliyi adından və cənab prezident adından salamlayıram. Hoş gəlmişsiniz, həmişə siz gələsiniz. Bu məktəb, bu ocaq, bu məhəbbət sizin üzrünüzə həmişə açıqdır və dövlətimiz, eyni zamanda biz, kəndimizin cəmaatı həmişə sizin arxınızdayıq. Var olun, sağ olun. Bu qələbə münasibəti ilə indi o anın günüdür, o sözü deməzlər, bəlkə də yeri oldu, olmadı deyə bilmərəm. Yəni, çox sağ olun, var olun, əziyyət çəkmişsiniz. Həməşə var olasınız, sağ salamat olasın, işiniz avanda olsun. Xalqımızla bir yerdə yaşayasınız, işləyəsiniz, çalışasınız, durasınız, yaradasınız Azərbaycanın ləyəqli, necə ki, ləyəqli vətəndaşlarsınız, yaxşı ailə başçıları olasınız, yaxşı evlad sahibləri olasınız. Çox sağ olun, var olun. Mən bu qədərə. Bir şey özüm demədim ki, bilərəkdən, mən onları əzbərdə adım bilirəm, amma istəyirəm ki, onu oxuyam burada. Cavanşir müəllim bu